Bu gün Ermənistan Xarici İşlər Nazirinin Moskvada Lavrovla görüşü ərəfəsində Türkiyə Milli Müdafiə Naziri Hulusi Akar Rusiya Müdafiə Naziri Şoyguya zəng edib. Zəng zamanı tərəflər Qarabağ məsələsini də müzakirə ediblər. Hulusi Akar Şoyguya bunları deyib. Ateşkəsi pozaraq mülki yaşayış yerlərinə saldıran Ermənistan saldırılarına son verməli və işğal etdiyi torpaqlardan çıxmalıdır. Azərbaycan çözüm üçün daha bir 30 il gözləməyəcək. Türkiyə Azərbaycanın öz torpaqlarını geri almaq üçün başlattığı hərəkatda onun yanındadır.